Ermənistanın atdığı İskəndərin qalıqları Bakıdadır. Bugün Bakıda 2-ci Qarabağ müharibəsi zamanı Ermənistanın Azərbaycana qarşı istifadə etdiyi İskəndər raketlərinin qalıqları nümayiş olunub. İskəndər raketlərinin qalıqları Azərlandşaft Açıq Səhmdar Cəmiyyətinin ərazisində Azərbaycan Mina Təmizləmə Agentliyinin nümayəndələri tərəfindən təqdim olunub. ANAMA'nın operativ qərargah rəisi İdris İsmailov hazırda işğaldan azad olunan ərazilərdə axtarış tədbirlərinin davam etdiyini, indiyə qədər 1731 hektar ərazinin minalardan tam təmizləndiyini bildirib.